Ən çox səsləndirilən iddialardan biri də Ay modulunun altında böyük kraterin olmamasıdır. Bəzi insanlar düşünür ki, onlarla ton ağırlığında bir aparatı səthə endirən raket mühərriki Ay torpağında dərin çuxur yaratmalıydı. Fotolarda belə krater görünmədiyinə görə onların fikrincə modul sadəcə studiya dekorasiyasının üzərinə yerləşdirilib. Amma Ay modulunun enişi raketin yer kürəsindən havaya qalxmasına bənzəmirdi. Enişin son mərhələsində modulun mühərriki tam gücü ilə işləmirdi. Mühərrikin gücü tənzimlənirdi və cihaz artıq yavaş hərəkət etdiyi üçün əsas məqsəd onu havada saxlamaq və sürətini sıfıra yaxınlaşdırmaq idi. Ayda cazibə qüvvəsi yer kürəsindəkindən təxminən 6 dəfə zəifdir. Buna görə modulu səth üzərində saxlamaq üçün də yerdə tələb olunandan daha az itələmə qüvvəsi lazım idi. Üstəlik atmosfer olmadığı üçün mühərrikdən çıxan qazlar bir nöqtəyə yığılmır. Vakuumda sürətlə geniş əraziyə yayılırdı. Bu qaz axını səthdəki nazik toz qatını kənara sovurmuşdu. Lakin böyük partlayış krateri yaratmaq üçün kifayət qədər təzyiq formalaşdırmamışdı. Eniş videolarında tozun üfüqi istiqamətdə hərəkət etdiyi, fotolarda isə modulun ayaqlarının Ay torpağında iz buraxdığı görünür. Apollo missiyalarının əsas sübutu yalnız NASA'nın yayımladığı foto və videolar deyil. 1969-1972-ci illər arasında 6 Apollo missiyası Aya uğurla indi və ümumilikdə 12 astronavt Ay səthində gəzdi. Onlar yerə yüzlərlə kiloqram ay suxuru gətirdilər. Bu nümunələr təkcə NASA tərəfindən yox, dünyanın müxtəlif ölkələrindəki alimlər tərəfindən də araşdırıldı. Astronavtların Ayda yerləşdirdiyi lazer reflektorlarına bugün də yerdəki rəsədxanalardan lazer şüaları göndərilir. Şüanın geri qayıtma müddəti ölçülərək yerlə Ay arasındakı məsafə millimetr dəqiqliyi ilə hesablanır. Sonradan NASA, eləcə də digər ölkələrin göndərdiyi Ay aparatları da Ay ətrafında şəkillər çəkərkən Apollo missiyaları çərçivələrində Ay səthində qalmış modulların qalıqları, müxtəlif alətlər, həmçinin astronavtların ayaq izlərini də qeydə alıblar.